Aliyev, Azərbaycan, Lənkəran. Bağışla məni. İlk dəfə o yerdə görəndə səni, əgər gülmüşəmsə, bağışla məni. Gülüşüm toxunub sənin qəlbinə, əgər bilmişəmsə, bağışla məni. Lal kimi baxırdın mənim üzümə, gözlərin dəyirdi mənim gözümə. Səni dəyişmərəm gülün yüzünə, gəl dəyişmişəmsə, bağışla məni. Sənə söz deməyə etmədim cürət, yazıldı qəlbimə ayrılıq möhnət, düşdü taleyimə ömürlü qürbət, əgər getmişəmsə, bağışla məni. Əlimdə olmadı heç ixtiyarım, çəkirəm cəfasın, eşqin, ilqarın, dostumkən sən mənim dilrubayarım, əgər sevmişəmsə, bağışla məni. Sağ olun.